Yükünüz hər zaman daşına bilən olsun. 175 yük daşıma və evakuasiya xidməti. Qul ağacı. Bu qeyri-adi otaq bitkisi haqqında eşitmisinizmi? Razılaşın. Təxəyyülünüzdə dərhal budaqları böyük əskinaslarla bəzəkli olan bir çiçək canlanır. Əlbəttə ki, belə deyil. Pul ağacı zənginliyin simvolu hesab olunur. Çünki onun sıx, yuvarlaq yarpaqları pul sikkələrinə bənziyir. Əziz dostlar, videomuzun bu yerində sizdən bir xahişim olacaq. Mən videoların analitikasına baxanda görürəm ki, videoları izləyənlərin 80% abunə olmayan istifadəçilərdir. Əgər kanalımız, videolarımız sizə maraqlı gəlirsə, o zaman sizdən videonun altındakı abunə ol düyməsini basaraq bütün bildirişləri açmağınızı xahiş edirəm. Çiçək dekorativ görünüşü və tələbkar olmaması ilə çox məşhurdur. Alçaq boyuq, qalın gövdəsi və sıx yarpaqları olan ağaca təkcə fərdi evlərdə deyil, həm də kafe və inzibati idarələrin rəflərində rast gəlmək olar. Yaxınlıqda pul ağacını saxlamaq təhlükəlidirmi və ya əksinə təcili ondan birini almaq lazımdırmı? Bu suallara cavab axtaraq. Onun əsl adı latın dilində krasula kimi səslənir. Tərcümədə kök deməkdir. Pul ağacı uzaq Cənubi Afrikadan gəlir. Yaxşı qulluq ediləndə ildə 10 sm böyüyür. Nəticədə boyu 1,5 metrə qədər çata bilir. Yeri gəlmişkən bu bitki çox uzun müddət yaşayır. 100 ilə qədər. Gəlin pul ağacının tarixinə nəzər salaq. Axı onun haqqında inanılmaz söz-söhbətlər və əfsanələr var. Afrikadan olan bu bitki orta əsrlərdə yaxın şərqdən gələn tacirlərin sayəsində Avropalı evdar qadınların sevimlisinə çevrildi. 17-ci əsrdə onun haqqında bağbanlar üçün təlimat kitabları da yazıldı. Nə üçün pul ağacı firavanlıq simvolu hesab olunur? Əfsanələrdən birində deyilir ki, yoxsulluqdan ümidsizliyə qapılan bir adam vəziyyətini yaxşılaşdırmaq üçün tanrılara uzun-uzun dua edirdi. Bu zaman qəfildən xəfif külək əsdiyini hiss etdi və ayaqlarının altında pul ağacının yarpaqlarını gördü. Bunu ilahi işarə kimi qəbul edən kasıb adam satış üçün pul ağacı yetişdirməyə başladı və beləliklə varlandı. Çin xalqının pul ağacına xüsusi münasibəti var. Han sülaləsindən bəri çinlilər kiçik, lakin güclü ağacın işdə uğur, yüksəliş gətirəcəyinə inanırlar. Onu hətta qızıl ağac adlandırırlar. Asiya mədəniyyətinin tarazlıq və harmoniya prinsiplərinə uyğun olduğuna görə, möhkəm xarakteri sulu, yaşıl yarpaqları sayəsində qitədə ehtiram görür. Pul ağacı ilə əlaqədar bir neçə inanc var. 1. Yarpaqlar tökülürsə, böyük maliyyə xərci olacaq. 2. Ağac çiçəklənirsə, bitkinin evdə özünü yaxşı hiss etməsi düşünülür. Demək, həmin evdə paxıllıq, mübahisələr və qarşılıqlı təhqirlər yoxdur. Rahat bir atmosfer hökm sürür. 3. İnanılır ki, maaş günündə çiçəyin yanında qəpikləri silkələsəniz, evdə bolluq olacaq. Pul ağacının müalicəvi xüsusiyyətləri. Ailənin rifahını gücləndirməklə yanaşı, pul ağacı müalicəvi xüsusiyyətlərinə görə də sevilir və qiymətləndirilir. Təbiblərin fikrincə, pul ağacı hətta məşhur aloedən də geri qalmır. Söhbət zərərli mikrobları və bakteriyaları öldürən fitonsidlərin mövcudluğundan gedir. Uçucu maddələrlə, fitonsidlərlə zəngin havanı udan insanın yoluxucu xəstəliklərə tutulma riski azalır, qan dövranı və ürək döyüntüsü normallaşır. Bitkinin belə gözəl xüsusiyyətləri ev sakinlərinin yuxusuna, fəaliyyətinə və təbii ki, əhval-ruhiyyəsinə müsbət təsir göstərir. Yeri gəlmişkən, belə bir inanc da var ki, pul ağacı sahibi üçün bir növ sağlamlıq göstəricisidir. Evdə xəstə bir insan varsa, bitki qurumağa başlayır. Sanki xəstəliyin bir hissəsini özünə çəkir. Ancaq xəstənin vəziyyəti yaxşılaşdıqdan sonra yarpaqlar yenidən güclü və təzə olur. Xalq təbabətində pul ağacı yarpaqlarının ləti antibakterial və virus əleyhinə xüsusiyyətlərinə görə yüksək qiymətləndirilir. Həmçinin pul ağacı aşağıdakı xüsusiyyətlərə malikdir. 1. Ağrı kəsici 2. Dezinfeksiya edici 3. Antifungal 4. Yumşaldıcı 5. Bərpa edici. Pul ağacı əsaslı müalicəvi vasitə hazırlamaq üçün 3 yaşdan qoca olmayan bitki götürülməlidir.
yalnız təzə, lakin solmamış yarpaqlardan istifadə etmək tövsiyə olunur. Yarpaqlar yaxşıca yuyulur, bir qarışdırıcıda incə sıyıq halına gətirilir. Proses zamanı metal qablardan istifadə etmək tövsiyə edilmir. Belə ki, tərkib kimyəvi reaksiya nəticəsində müalicəvi xüsusiyyətlərini itirə bilər. Məlham hazırlamaq üçün keramik qab və toxmaq istifadə etmək yaxşıdır. Dərman vasitəsi necə və hansı hallarda istifadə edilir? Ən geniş yayılmış reseptlər haqqında danışaq. 1. Göbələklərə və papilomalara qarşı yumşaldıcı kompres. Məlhəm hazırlamaq üçün 2-3 təzə yarpaq kifayətdir. Yarpaqları əzib sıyıq halına salın. Sonra 5-6 damcı küncüt yağı əlavə edib qarışdırın. Alınan məlhəmi pambıq kosmetik diskə sürtüb, göbələklərin, papilomaların olduğu yeri kompres edin. Kompresin üstündən cuna ilə sarıyın. Sarığı bütün gecə saxlayın. Səhər ertə açın. Proseduru bir həftə təkrarlayın. 2. Həşərat dişləmələri. Pul ağacının suyu, ağcaqanad, arı və digər həşəratların dişləməsindən sonra sizi qaşınmadan, ağrıdan azad edəcək. Bunun üçün 5-7 yarpağı bıçaqla doğrayın və şirəni cunadan keçirin. Alınan şirəni zədələnən nahiyələrə hər 2 saatdan bir yağlayın. Tezliklə özünüzü daha yaxşı hiss edəcəksiniz. 3. Qabarlardan xilas olmaq. Qabar və döyənəklərin üzərindəki qalın, xarici dəri təbəqəsinin çıxarılması lazımdır. Əvvəlcə ayaqlarınızı vanna edin, sonra əzilmiş yarpaqları qabarlara yapışdırın. Bir neçə saatdan sonra dəri yumşalacaq və asanlıqla kənarlaşdırılacaq. 4. Viruslara qarşı mübarizə. Pul ağacı əla mikrob əleyhinə vasitədir. 8-10 yarpağın suyunu sıxın, yarım stəkan qaynadılmış su ilə qarışdırın. Yaranan məhlulla səhər və axşam boğazınızı qarqara edin. Proseduru 4-5 gün davam etdirin. 5. Babasil zamanı. Yarpaqlardan alınan şirəni adi vazelinlə qarışdırın. Sonra pul ağacı şirəsi hopdurulan pambıq çubuqla gündə 3 dəfədən çox olmayaraq təsirlənmiş nahiyəyə tampon qoyun. 6. Varikoz damarlarının müalicəsində. Pul ağacının yarpaqlarından hazırlanan spirtli məlhəm ayaqlarda xoşagəlməz hissi yox edəcək. Məlhəmi hazırlamaq üçün bir neçə ətli yarpaq götürün, üstünə bir stəkan araq tökün. Tünd rəngli şüşə qabda 3-4 həftə qaranlıq yerdə saxlayın. Alınan məlhəmi 10 gündən çox olmamaqla hər gün varikozlu nahiyəyə sürtün. 7. Reumatizm kremi. Pul ağacı oynaq ağrılarını aradan qaldırmaq üçün də istifadə olunur. 3 xörək qaşığı pul ağacı yarpağı şirəsi, 5 xörək qaşığı vazelin və 5 xörək qaşığı lanolin götürün. Yaranan kütləni təxminən 20 dəqiqə su vannasında saxlayın. Bu müddət ərzində daimi qarışdırın. Soyuduqdan sonra kütlə qatlaşacaq. Alınan qarışımı 6 aya qədər sərin yerdə saxlamaq olar. Kremi 10 gün ərzində ağrıyan nahiyələrə çəkin. 8. Üz üçün maska. Pul ağacının yarpaqları müxtəlif kosmetik prosedurlar üçün yüksək qiymətləndirilir. 2-3 böyük yarpaq götürün və əzərək sıyıq halına salın. Sonra hərəsindən bir çay qaşığı olmaqla süd, bal, maya və 8-10 damcı E vitamini əlavə edin. Qarışdırın, nazik təbəqə şəklində üzə çəkin. 20 dəqiqə gözləyin. İlıq su ilə yuyun. Həftədə 1-2 dəfə proseduru həyata keçirə bilərsiniz. Gördüyünüz kimi, pul ağacının xalq təbabətində bu qədər məşhur olması əbəs yerə deyil. Pul ağacı bitkisindən stomatologiyada, nevroloji terapiyada istifadə edilir. Həmçinin onun vasitəsilə yaraları, səpkiləri, yanıqları, oynaq ağrılarını müalicə edə bilərsiniz. Əks göstərişlər. Bəli, İstənilən vasitə kimi pul ağacından hazırlanmış məhsulların da əks təsirləri var. Yadda saxlamaq lazımdır ki, pul ağacı yarpaqlarında az da olsa arsen var. Buna görə mütəmadi olaraq daxilə qəbul etmək zəhərlənmə riski yaradır. Pul ağacından dərman vasitəsi kimi istifadə etmək istəyirsinizsə, öncə həkiminizlə məsləhətləşməyiniz tövsiyə olunur. Həmçinin müəyyən insanlar bu bitkidən hazırlanan dərman vasitələri ilə ehtiyatlı olmalıdırlar. Hamilələr, süd verən analar, məktəbə qədər yaş dövründə olan uşaqlar. Pul ağacının çiçəkli bitki olduğunu unutmayın. Belə ki, çiçəyinin tozunda olan allergenlər öskürək, burun axması və göz yaşlarına səbəb ola bilər.
Bu halda bitkini evdən çıxarmalı olacaqsınız. Həmçinin pul ağacı əsaslı məlhəmdən istifadə etməzdən əvvəl dərinizin allergik reaksiyalarını yoxlamağı da unutmayın. Bunu etmək üçün biləyinizə yarpağın şirəsindən bir damcı damlatmaq, təxminən yarım saat gözləmək lazımdır. Əgər həmin yer qızarmırsa və qaşınma yoxdursa, o zaman hər şey yaxşıdır. Müalicə üçün pul ağacından istifadə edə bilərsiniz. Bitkiyə necə qulluq edilməlidir? Gördüyünüz kimi, hər cəhətdən faydalı bu bitki evdə yetişdirilə bilər və hər bir evdə olmalıdır. Yeri gəlmişkən, pul ağacı ad günü və ya yeni evlənənlər üçün talisman kimi yaxşı hədiyyədir. Sadəcə bir şərtə əməl etməlisiniz. Ağacı öz əllərinizlə yetişdirməlisiniz. Dözümlü təbiətinə baxmayaraq, bu çiçəyi əkərkən və ona qulluq edərkən bir neçə qaydaya əməl edilməlidir. 1. Yaxşı olar ki, pul ağacını böyük və geniş qaba əkin. Ən əsası, torpağa bastırmazdan öncə köklərinin altına bir neçə sikkə qoyun. 2. Bu ağac hər kəs üçün nəzərdə tutulduğundan onu qonaq otağına qoymaq olar. Bir şərtlə ki, çox günəş tutan yer olmasın. Pul ağacı birbaşa şüalardan, hava cərəyanlarından və ani temperatur dəyişikliyindən qorxur. Lazım olan şərtlər orta səviyyədə rütubət və 20-25 dərəcə selsi sabit hava temperaturu yaz-yay dövrlərində qida gübrələri verməkdir. 3. Çiçəyin layiqli görünüşünü qorumağa çalışın. Sarı və qurumuş yarpaqlar mütəmadi olaraq qoparılmalıdır. Ağac böyüdükcə, təxminən hər 3 ildən bir qabını dəyişmək lazımdır. Bir az ümumiləşdirək. Pul ağacına diqqət və qayğı göstərsəniz, evə müsbət enerji və firavanlıq cəlb edəcək. Lazım olduqda effektiv dərman sayılır.